Biz hər gün onlarla evdə, işdə, nəqliyyatda rastlaşırıq. Hamısında da psixi pozuntu var. Nə qədər normal həyata qayıtsam da köhnədə məni tanıyan insanlar yenə məni bu narkoman kimi tanıyırlar. Onların yaşadıkları problemlər... Mənə deyir ki, sənin ilmin yox. Sanki onlar mənə söz verdi, davay dur özü kəs, dur özü kəs. Qeyri-rəsmi nigaha girən qadınlar... Yoldaşımın mənə soyuqqanlığını hiss elədim. Ailələrdə fiziki qüvvələrin tətbiq olunmasına rast gəlirik. Onlar kimlərdir? İllərdir bu cəmiyyətə adaptasiya olmamağın səbəbləri nədir? Görüm ki, mənim kimi uşaqların problemi olmasın bir də. Sərt rəftardan tutmuş... İnsan öldürülməsinə qədər hamısı cinayətdir. Bizim simamızda aynamıza ləkə gətirməmək ümidi ilə, sevgi ilə qalın.